Bəlkün hər bir şeyin özünün bir nöqtəsi vardır. Baxırdı, bilirdi. Bilirdi ki, bu adam budur. Ancaq ona dəymir. Onu nə edirdi? Verirdi xalqın öhdəsini. Mərhum Prezident Əbülfəz Elçibəyin mühafizəçisi Kanal 13-ə müsahibə verib. O, Elçibəylə olan xatirələrini bölüşüb. Əlbəttə, Əbülfəz Elçibəylə bağlı ən çox sizi narahat edən bax nədir? Çox, çox narahat. 1997-ci il 30 oktyabr. Cəbhədə mətbuat konferansı keçirildi. Bəlkə kətdən qayıdan. Bir jurnalist ona sual verdi. 4 il kətdə qaldınız. O nə deməkdir? Bəlkə ona izahını verir. 4 il yox, 4 il, 4 ay, 14 gün. Millətimə verə biləcəyim şeyləri verə bilmədim. Millətimə verə biləcəyim şeyləri verə bilmədim. Bax, məni ən çox bax, düşündürən, daşındıran, yəni bu 4 il, 4 ay, 14 gün bilirsiniz nə deməkdir? Bu millətin əxlaqı, kültürü, nə varsa hamısı o mənədə yoxa yekəxanlıqda çıxmasın. Və bunun izahını çox gözəl verir. Heç vaxt, heç kimə müraciət, Azərbaycanda məsələn, deyirlər, Əli kişi, Xəzər kişi, Axsaq, belə şey yoxdur, bəy var, xanım var. Dünyada, dünyada, heç bir dövlətdə, heç bir xalqda nə bəy kəlməsi var, nə xanım kəlməsi var. Bir dənə türk millətindən başqa. Bəy, bəy əfəndi. Bax, bəy nə deyirdi? Deyirdi, bax, ingilis deyir ki, I love you, rus deyir, lübimiz, o birisi deyir bu, bu birisi deyir bu. Türk nə deyir? Bir kəlməni, qurbanın olun. Qurbanın oğlum kəlməsinin içində hər şey var. Görmək nə dedi? Deyir ki, türk dili qədər şirin, türk dili qədər zəngin, türk dili qədər böyük, varlı bir dil yoxdur. Hər bir şeyində izahı var, hər bir şeyində. Qurban oğlum var, canım var, filan şey var. Hamısın o nəyi göstərir? O bu millətin böyüklüyün və laq demək, bu millət oturmuş bir millət. Oturmuş bir millət. Yəni bu sənələrcə hara girmiş o millətin, o dövlətin, o xalqın heç bir şeyinə əl qoymamış. Əli bəy, siz Elçi bəyin belə də köməkçisi olmuşsunuz. Onu insan, şəxsiyyət olaraq necə xatırlayırsınız, necə biri idi? O qədər mövzu gözəldi ki, demək, izahsız bir şeydir. Elə bir şeylər var ki, onun izahı yoxdur. Məsələ deyək ki, yenə deyirəm, bəy, bu millət üçün bir örnəkdir. Bu millətin ən sıravi üzvünə belə ən gözəl hörmətlə, qayğı ilə. Çünki onun Quran-ı Kərimdə nə deyir? Deyir, ətrafında olan insanları atəşdən qorumalısan. Atəşdən qorumalısan. Dəxil yoxdur. Bu gün məsələ deyir ki, biz 2000-ci ildə Amerikada olanda, Amerikada mən bəyə dedim ki, bəy, bir dənə filan şey almışam. Dedi, Elman bəyə almışam mı? Azər müsabıqda olan bir nəfər də müsabıq ona da bir şey almışam mı? Bu, Yaşar Türk Azər bu insanın böyüklüyünü göstərir. Yəni sən bugün kimsə ola bilərsən ancaq insan Allah çox çətindir. Gözəl həkim ola bilərsən, gözəl idmançı ola bilərsən, müstəntiq ola bilərsən, pulun olar. İki şeyi hər şeyi həyatda qazana bilərsən. İki şey Tanrı verir. Bir zəka, zəka. Bir də Tanrı sevgisi. Bəyin özünün bir gözəl sözü vardı. Dedi ki, mən millətimi Allahımdan, millətimi, xalqımı Allahımdan çox sevdim. Hər bir insana, hər bir insanın özündə bir sevgi var. Kimi torpağı sevir, kimi maşını sevir, kimi... Bəy bu məmləkət üçün yanırdı, fəda olurdu. Bu insanlıqdır. Həm də bilirdi ki, gecə tezi bunların hamısının özü ələnib gəlib çıxacaq. Gör nə deyir? Gözəl bir, şahinə gözəl deyir. Deyir, suyu o torpağa ver ki, içir, sözü o insana de ki, seçir. İnsan alışdığı kimi yaşayar, öyrəndiyi kimi danışar. Bəy nə deyirdi? Deyirdi ki, bax, pis adamdan xeyir görən, Allahından bəla görən, pis adamdan. Bəlkün hər bir şeyin özünün bir nöqtəsi vardır. Baxırdı, bilirdi. Bilirdi ki, bu adam budur. Ancaq ona dəymir. Onu nə edirdi? Verirdi xalqın öhdəsini. Necə deyirlər? Lap qədimdən. Hə, damğalıydı, ötürürdü. Ötür, verirdi xalqa. Xalq, bax gör, Xəzər nətər oğlandı, Əli nətər kişidir. Bu xalqın özünün bir psixologiyası var. Birinə pis yerində deyirlər, niyə bunu belə elədin? Qoyadın belə qalan. Verdim sənə, bax gör, bu. Sən demirdin, Xəzər yaxşı oğlandı. Bax gör, bu Xəzər yaxşı oğlandı. Bunda yaxşılıq yoxdur.
hər bir şeyin, bax istər biz Türkiyədə olan da Fatih Qısa Barmaq gəldi, məşhur oxuyan Ozan. Mənimlə görüşəndə nə dedi? Dedi mən bütün dünyanı gəzmiş bir insanam. Bir belə elm adamı olasan, hər şeydən başın çıxar. Musiqidən, tarixdən, kültürdən, mədəniyyətdən, əxlaqdan. Allah insana ən gözəl bəxşiş verən bir şey əxlaqdır. Bir insanın əxlaqı yoxdursa, ona heç şey gözəl. Bəyin əxlaqı o qədər mən, əstəğfurullah, o qədər mən bəydən şeylər görmüşəm ki, mən dəhşətə gəlmişəm. Bir insanın qəlbinə dəymir. Bir insanın, mən 7 il bəyanda olmuşam, mən görməmişəm ki, bəy kimisə haqqında nəsə bir mənfi söz desin. Yaxşı oğlan, yaxşı insan. Çünki niyə? O bu millətini sevirdi, o bu xalqını sevirdi. Sən xalqını sev, xalqını sevəni xalq sevər. Bizim üçün nə lazımdır? Allahım. Demək, hər nə versə Allah versin. Əgər sən, gör nə deyir? Əgər bir şey etdinsə, Allah rızası üçün etdinsə, o qəbul olur. Yox, nəfsin üçün etdinsə, o batil olur. Demək, hər bir insan nə edirsə Allah rızası üçün etməlidir. Və nə edirsə Allah rızası üçün edir. Bəfə, bu millət üçün edir. Şam kimi əriyirdi. Mən elə şeylər deyərəm ki, biz inanırsınız, elə olub ki, bizim cibimizdə bir manat pulumuz olmuyor. Bir manat. Və heç də asqalanmıyor. Baxın, nə olur, bir üçün də belə qalır. Bizim kətdə olanda odun yandırmağa, pestdə odun yandırmağa, nə kömürümüz olur, nə odunumuz olur. Hamama gedənməmiş, həftələrlə. Ancaq dinməmiş, dözmüşük. Mən heç... Mən kiməm ki, biz kələşdə müstək kişinin oğlanıq. Ancaq bəlk şəxsiyyət, dünya çox... Biz Amerikada olan da 2000-ci ildə, 18-ci mayda bizi departamentə buraxdı. Məni də, mənlə bərabər, 3 dəfə yoxlamadılar belə, prezə kimi girdi. O, Brazilin otağında mən kofə veriblər mənə. Kim hesab? Bəy hesab. Niyə? Dünya sabubunu tanıyırdı. Bilirdi ki, bu şəxsiyyətdir, bu gözəl insandır. Hər şey ola bilərsən. İnsan Allah çatacaq. İnsanlıq elə bir şeydir ki, elə bir zirvədir ki, hər adam ona qalxanmaz. Pulun olar, varın olar, sərvətin olar. Ləyəqətin yoxdursa, əxlaqın yoxdursa, sənə heç nə olmayacaq. Bunlar hamısı bir sənədir. Bu, Allahın verdiyi vergidir, istidad. Bu olmasa sən heç nə olunmazsın. Demə, Allah da səni görür. Görür ki, sən etdi, gör nə tərdir? Əleyhissalam Məhəmməd Peyğəmbər, Hərzət Məhəmməd Peyğəmbər nə deyir? Deyir, sən yaxşılıq et. Sən yaxşılıq etdiyində sənin sevinməyin sənə yetər. Sənin sevinməyin sənə yetər. Bir yaxşılıq, 10 yaxşılıq əvəzdir. Bir pislik, 10 pislik əvəzdir. Yaxşılıq, yaxşılığı dediyində mələklər, sağ çiyinində olan mələk yazır. Pisliyi qoymur, ta edənə qədər. Gör, Allahım insana nə qədər şans verir. Bəy, bunların hamısını bilirdi. Bəy, ərəb dilini də gözəl bilirdi. Bəyə sual verəndə dünyada pərəstiş elənən şəxsiyyət kimdir? Aleyhisselam Məhəmməd Peyğəmbər, bir də Atatürk. Niyə? Bütün onun bu, bir dəfə Aleyhisselam Məhəmməd Peyğəmbərə deyirlər ki, uşaqları çox sevirsiniz. Bunun izahı nədir? Deyin, onun izahıdır ki, bir gül bağçasına girdin və oradan çıxdın. Ən azından üstündən gül qoxusu gəlir. İzah budur. Bəy də bütün insanlara nə Əliyə, heç kimə fərq qoymur. Bilir ki, bu millətin evladıdır. Bir dəfə mənə sual verdilər, flankət səni sevmir, bu sevmir, o sevmir. Deyir, nə olsun? Biri sevəcək, biri sevməyəcək. Mən pul deyirəm ki, hamı mənə sevsin. Mən pul deyirəm ki, hamı mənə sevsin. Bax, budur, bax. Demə, pulu çox sevirlər. Niyə? Xərcləmək üçün. Pulu niyə sevirlər? Xərcləmək üçün. Nə ehtiyacını ödəmək üçün. İnsanlıq başqa şeydir. İnsanlıq Allah verir.